Deməli, əmin olmaq lazımdır. Xalqımız çox ədalətlidir. Və Rəsulzadə sanki öz nümunəsi ilə indiki və gələcək Azərbaycan siyasətçiləri nəslinə mesaj verir ki, cəsur olun, Azərbaycanı təmənnasız sevin, həqiqətdən yana olun, xalqdan, millətdən yana olun, cümhuriyyətdən yana olun. Sizə edilən bütün bu kampaniyalar, bu şərrlər, böhtanlar sizə yapışmaz. Çünki xalqımız ədalətlidir. Necə ki, bağrından çıxmış Rəsulzadəni bütün bu çirkabın içində təmiz saxlayıb, bağrına basıb, bundan sonra da Azərbaycan siyasətində təmənnasız olan hər kəs, demokrat olan hər kəs, insan haqlarından yana olan hər kəs əmin ola bilər ki, Azərbaycan xalqı onu şərbazlara yedizdirməz. Rəsulzadə! Rəsulzadə!